Salam əziz dostlar, video dərs saytının daimi ziyarətçiləri, xoş gördük sizləri. Növbəti video dərsliyimdə sizləri salamlayıram və bugünkü video dərsimizin əsas mövzusu VIP Prom saytında pul qazanma metodlarının bir nəsr olunacaq. Onu da qeyd edim ki, VIP Prom saytı Siasprint saytı kimi book saytı sayılır və pul qazanmaq üçün alternativ olan dollar versiyanı təklif edir. Yəni Siasprint saytının bir növ qardaşı sayıla bilər bu sayt və əgər Siasprint saytı Rus rublu ilə istifadəçiyə pul qazandırırsa, bu sayt məhz dollarla istifadəçiyə pul qazandırır. Bu saytda sizin qeydiyyatınız yoxdursa, təbii ki, videonun aşağı hissəsində qeydiyyat üçün link veriləcək və hər şeydən əvvəl siz düzgün olaraq bu proyektdən qeydiyyatdan keçməlisiniz, sonraki mərhələdə öz istifadəçinizi təsdiq eləməlisiniz və reytinginizi artırmalısınız və istifadəçinizin statusu hökmən raboçi olmalıdır. Qeyd etmək istədiyim ondan ibarətdir ki, bu saytda surfing saytı bölümü ilə pul qazanmaq bir o qədər dəb deyil. Yəni, saytlara baxmaqla pul qazanma metodu burada çox az təklif olunur. Məsələn, sadə bir prosesini göstərək, bir dənə reklam var hal-hazırda, ona baxmaq üçün sadəcə biz üzərində sol düyməni sıxdıq və Basmatres sayt reklamacıları, yəni reklam verən şəxsin saytına baxmaq düyməsini sıxdıqdan sonraki mərhələdə biz reklam verən şəxsin saytına daxil oluruq və təxminən bannerdə bu aşağı hissədə 30 saniyə göstərilir və saniyələr aşağıya doğru saymaya başlayır. Beləliklə, müəyyən bir saniyədən sonra, yəni 30 saniyədən sonra təxminən bizə konkret bir kod veriləcək, lazım olan işi görəcək və təsdiqləyəcək. Qeyd etmək istədiyim ondan ibarətdir ki, burada ən çox işlənən metod polnini zadaniya, yəni tapşırıq yerinə yetirməklə pulun qazanılması üsuludur. Təbii ki, mən bu barədə ətraflı toxunacam. İlk növbədə biz bu reklam hissəsinə baxaqın deyə kodu təsdiqləyədikdən sonraki mərhələdə biz qayıdaq tapşırığın yerinə yetirilməsi prosesinə. Gördüyümüz kimi, müəyyən saniyədən sonra bizə cəmləmə əməliyyatı verildi. 3^1, 4 edir və beləliklə biz təxminən 8 sent qazandıq. Fubalini zadaniya bölümünü mən ətraflı izah etmək istəyirəm. İlk növbədə onu qeyd etmək istəyirəm ki, Fubalini zadaniya bölümü, yəni tapşırığın yerinə yetirilməsi bölümü bir sıra parametrlərinə görə seçilir. İlk növbədə ekranın sağ tərəfinə, Выбор задания bölümünə diqqət edin. Burada tapşırılan seçilməsi üçün müxtəlif bölmələr təsvir olunur. Birinci PAO parametrim, yəni parametrlərə görə seçim, PA kateqoriyam bölmələr üzrə seçim, PA zadaniyam, nomer zadaniyam, daha doğrusu tapşırığın nömrəsinə görə tapşırığın həlli, PA reklamadatiyam, nomer reklamadatiyam, yəni hər bir istifadəçinin müəyyən bir ID nömrəsi olur və PA URL adresi sayta, yəni saytın URL ünvanının axtarışı üçün tapşırığın yerinə yetirilməsi. Təbii ki, biz bu bölümlərdən istənilən birini seçməklə konkret tapşırıq həll eləyə bilərik. Məsləhət nə görülür? Təbii ki, biz elə bir tapşırıq seçməliyik ki, birinci, çox sadə olmalıdır, bizim o qədər vaxtımızı almamalıdır və həmçinin də bu tapşırığın yerinə yetirilməsinə, belə deyək də, böyük bir vaxt sərf olunmamalıdır. Mən əvvəlcədən bir neçə tapşırıq nümunəsi seçib özümün izbranını, yəni seçilmişlər qovluğuna əlavə eləmişəm, təxminən bir 4 dənə. Və bu tapşırıq üzərində biz əməliyyatı aparacaq. İlk növbədə bu tapşırıq necə tapmışıq, onu da qeyd edim. Noqrazni zadani bölümünə daxil olmuşuq və burada təxminən 22 dənə səhifə var və hər 22 səhifənin istənilən birində bu tipli tapşırıqa rast gəlmək olar. Sadəcə tapşırığın adını oxuyuruq. Bu hissədə tapşırığın, belə deyək, yerinə yetiriləcək tapşırığın ödəniləcək məbləği göstərilir. Təbii ki, reytinglərdə verilir. Gördüyünüz kimi, 5 ulduz onu göstərir ki, bu tapşırıq daha çox yerinə yetirilir və bu tapşırığı yerinə yetirməyə dəyər. Təbii ki, bu tapşırıqların istənilən birini siz seçib yerinə yetirə bilərsiniz, amma şərtləri təbii ki, əməl etmək vacibdir. Mən izbranını qovluğuna qaydıram, yəni bir neçə tapşırığı mən seçilmişlər qovluğuna əlavə etmişəm ki, bunu video çəkiliş zamanı izah edim. Gəlin, ən sadə tapşırığın nümunəsindən başlayaq. Məsəl üçün, deyək ki, elə öz saytım, mən də bu saytda işləyirəm və bu saytda öz tapşırığımı da qoymuşam. Məsələn, yazılıb, kliki pa takru, yəni takru reklam bölümünə klik eləmək. Gördüyümüz kimi, mənim tapşırığımı 13 nəfər şəxsi yerinə yetirilib, statusum monoqrazlıydı. Yəni, bu deməkdir ki, bu tapşırığı mən təsdiqlədikdən sonra sən hər gün yerinə yetirə bilərsən, bu tapşırığı buna xüsusilə diqqət edin, çünki tapşırıqlar var adına razılığı, yəni bir dəfə bu tapşırığı yerinə yetirdin və s. Daha bu tapşırığı eyni, yəni istifadəçidən yerinə yetirmək mümkün deyil. Beləliklə, mən burada bir sıra rus mətinləri yazmışam. Əsas nə deməkdir? Əsas ondan ibarətdir ki, biz bu açar sözlərindən ibarət olan mətni
Deməli, konkret olaraq Google axtarış sistemində yazmalıyıq və tapmalıyıq qadrov.com saytını. Bundan sonra saytın 3 səhifəsinə 15-20 saniyə intervalda baxmalıyıq və Takru deyilən reklam bannerinə 3 dəfə vurmalıyıq. Proses necə gedir? Deməli, birinci mərhələ описание zadaniyə. Bu hissə əsas vacib olan hissələrdən biridir. Yəni, tapışırığın, belə deyək də, mətnidir. İlk növbədə tapışırığın mətni ilə tanış olmaq lazımdır. Yəni, bu hissə tapışırığın mətni hissəsi adlanır. İkinci hissə isə, yəni, baba, bu hissə həmin tapışırıqda bizdən nələr tələb olunur və həmin istifadəçiyə, yəni həmin reklam verən şəxsə nə göndərməliyik, bu əsas hissələrdən biridir. Ola bilər ki, bu mətndə tamamilə başqa şey yazılsın, amma əsas budur. Deməli, bizdən soruşulur ki, vaş IP adresi, yəni IP ünvanımızı istifadəçiyə göndərməliyik və bir sözlə, bu tapışırıqı yerinə yetirməklə siz praktiki olaraq hər şeyi başa düşəcəksiniz. Deməli, tapışırığın yerinə yetirilməsi üçün də 1 saat maksimum vaxt verilir. Yəni 1 saat ərzində sən bu tapışırığı yerinə yetirib istifadəçiyə göndərməlisən. Bu əsas vacib olan şərtlərdən biridir. Finalize Assure Us, yəni bu düyməni sıxdıqdan sonraki mərhələdə biz Google axtarış sisteminə bağlanırıq və avtomatik web promptda belə bir sahə yaranır. Deməli IP adresi biz hardan tapmalıyıq? IP adresi ilə bu hissədə verilib, fikir verin. Bunun sürətini çıxardıram, kopyalıq düyməsini sıxdım və bu sahədə yerləşdirdim. Stavit verdim. Beləliklə, biz tapışırığın birinci vacib olan hissəsini yerinə yetirdik. Sonra, Sılka Spaiskavika Google, yəni Google axtarış sistemindən olan bir link verilməli. Hansı link? Mən təbii ki, tapışırığın mətnində olan bu şərti kopyaladım, yerləşdirdim və Enter düyməsini sıxdım. Deməli, tapışırığımızın mətnində belə verilirdi. Bu dörd açar sözündən istənilən birini Google axtarış sistemində yazmalı və yaxud da yerləşdirməli və poisk düyməsini sıxmalıyıq. Beləliklə, tapılan nəticədən qadrov.com saytını görürsünüz. Fikir verirsinizmi? Bu linki kopyasını çıxardırıq və gəlib yerləşdiririk bu hissədə. Yəni, bu bizim tapışırığımız üçün ikinci vacib tələbdir. Sonra yazılır, Silka sayta, 3 ştuk. Yəni, bu deməkdir ki, saytdan 3 keçidi, 3 keçidi bura əlavə eləməliyik. Biz yerləşdirdik, saçmamaq üçün 1, 2 və 3. Yəni, bu 3 keçid linki üçün nəzərdə tutulmuş hissədir. Biz keçdik yenidən axtarış sisteminə və tapmışıq. İstər bu linki, istər bu linki vura bilərsiniz, fərq eləmir. Məsələn, deyək ki, bu linki, ikinci linki vurduq. Beləliklə, indi biz sayta keçid alacaq. Yəni, reklam verən şəxsin saytına keçid alacaq. Daha doğrusu, burada reklam verən şəxs mənim özüməm, yəni Şahid Qədirov. Odur ki, ilk növbədə mən elə öz saytımdan başlayıb bunu izah etmək istəyirəm. Deməli, birinci linkimiz budur. Bunun kopyasını çıxartdıq və təbii ki, bunu yerləşdirdik. Şərt kimi qoyulur? 15-20 saniyə istənilən səhifəmdə təbii ki, qalmalı, yəni baxmalı. Təbii ki, 15-20 saniyə demək olar ki, internet üçün böyük bir vaxt deyil. Hesab edirəm ki, bu müddət ərzində siz saytın müxtəlif bölmələrini gəzişə bilərsiniz. Sizə maraqlı olan hissələrə və yaxud da deyək ki, baxdığınız bu hissəyə baxa bilərsiniz. Və ikinci linkimizi əldə etmək istəyir. İkinci linkimizi istər bu hissədən, istər deyək ki, bu bölmələrdəki xəbər linklərindən, istənilən birindən, məsələn, deyək ki, pulsuz Bitcoin necə qazanmaq olar? Məsələn, bu dərsliyə baxmaq istəyirəm. Həm də bunun linkini mən götürəcəm. Bax, bunun linkini kopyaladım. Təbii ki, dərsliyə açılana qədər link kopyalandı və yerləşdirildi bu hissəyə. Deməli, biz iki linki fikir verin, götürdük. Amma burada əsas şərtlərdən biri nədir? Biz axı Takru deyilən reklam bannerinə vurmalıyıq. Bu, reklam verən şəxsin əsas tələbidir ki, mənim saytımı ziyarət elə və Takru, yəni bax bu saytın aşağı hissəsində olan reklam banneridir. Appalachian oyunu reklama. Bu reklamı vurub linkini tullamalıyıq. Bunun üçün nə edirik? Təbii ki, əsas dördüncü şərt kimi, bax bunu götürürük, kopyasını çıxardırıq. Niyə biz bu şərtləri götürməliyik? O cəhətdən bu proses yaxşıdır ki, deməli, göndərərkən birinci sən, belə deyək, tapşırığı yerinə yetirərkən sən çaşmırsan, hansı əməliyyatı yerinə yetirirsən, onu qeyd edirsən. İkinci, bu tapşırığı yoxlayan şəxs üçün demək olar ki, çox əlverişli bir yoxlama üsuludur ki, bu daha çaşbaş qalmır linklərin içərisində. Biz ikinci linkimizi kopyala baxmışıq və bu istənilən bir link üzərində, yəni reklam banneri üzərində vurduq. Gözləyirik reklam linki açılsın və bunun kopyasını çıxardırıq. Təbii ki, yerləşdirdik. Bax, ssılka perexoda po reklamu saytu od Takru. Bax, bu bizim birinci linkimiz.
Bunu əlavə elədik. Təbii ki, bu açılır. Bir neçə saniyədə burada baxa bilərsiniz. Təbii ki, burada elə bir sayt reklama verilə bilər ki, siz üçün sonradan bu maraq doğura bilər. Hesab edirəm ki, bu elə bir çətin bir proses deyil. Və qayıdırıq yenidən sayta. Məsələn, deyək ki, Mail.ru proqramının silinməsi. Digər bir linki götürmək lazımdır. Linkin kopyasını çıxartdıq və yerləşdirdik 3-cü hissəyə. Diqqətlə baxmalıyıq. Bax, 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 bax. Ssılka sayta trişdur. Bax, bu hissə. Bu ucu bizim 3-cü linkimizdir. Yəni, biz tələbat kimi 3-cü hissəni tamamladıq. İndi qaldı bir dənə Takru-nun reklamlarını vurmaq. Və diqqət edin, Takru elə bir reklam şirkətidir ki, burada reklamların vurulması zamanı diqqət yetirmək lazımdır ki, bəzən reklam verən şəxsin saytına keçid alınır. Birbaşa Takru-nun özünə keçid alır. Bu o deməkdir ki, Takru sənin linkini blokirovkaya qoydu. Yəni, sən onu bir də vursan, alınmayacaq. Məsəl üçün, mən digər bir linki də götürə bilərəm. Deyək ki, biz birinci linki vurduq. Gözləyirə açılsın. Dengi interneti. Belə bir bölüm açıldı. Bu linki də kopyasını çıxartdı. Və bunu da əlavə elədim. Siyasi print, daha doğrusu, VIP Prom saytının özünə. Bu bizim ikinci linkimiz Takru-da. Bu saytı bağlaya bilərəm. Artıq ehtiyac yoxdur. Lap lazım gəlsə buna da baxdıq, bağlaya bilərik. Bizim üçüncü linkimiz lazımdır vurmaq. Qeyd etmək lazımdır ki, biz axı 3 dənə səhifəyə baxmışıq. Çətin deyil. Burada digər 4-cü səhifəyə keçə bilərsən, onun linkini əlavə eləməyəcəksən bu hissəyə. Sadəcə vurdun ki, reklam bannerini vura bilərsən. Məsələn, digər bir reklam bannerini vuraq. Məsələn, deyək ki, 20% investisiya. Belə bir reklam üzərinə vurduq. Diqqət edin, reklam açılmalıdır və təbii ki, müvəffəqiyyətlə açılsa biz saytın özünü görəcəyik. Sadəcə bizə lazımdır kopyasını çıxardıb bunu əlavə eləyək bura. Bu üçüncü hissəyə. Beləliklə biz əlavə elədik və bu tapşırığı tamamladıq. Atprovid açıq düyməsini sıxdıq. Yəni hesabatı göndər. Beləliklə bizim hesabatımız göndərildi istifadəçiyə, yəni reklam verən şəxsin özünə. Bu tapşırığı daimi yerinə yetirmək üçün izbrını düyməsi vurulur ki, bu tapşırıq düşsün sizin yəni seçilmişlər qovluğuna ki, hər gün bu tapşırığı yerinə yetirəsiniz. Beləliklə biz bir neçə saniyə ərzində Takru-nun reklamını yerinə yetirdik və bu tapşırığı yerinə yetirdik. Bu pul ödəniləcək. Polini zadaniyə bölümünə yenidən keçid alırıq. Deməli, nə baş verir? Hansı tapşırığı yerinə yetirdiksə, gördüyümüz kimi adam burada yer qazır və burada belə bu tapşırığın təsdiqlənmədiyi üçün, yəni hələ pul ödənilmədiyi üçün tapşırıq bu şəkildə göstərilir. Bu şəkildə göstərilir. Yəni tapşırıq təsdiqləndikdən sonra təbii ki, bu yaşıl formanı almalıdır. İndi biz ikinci tapşırıqlarımızı da yerinə yetirərkən nə əməliyyatı aparmalıyıq? Bu barədə bir qədər sonra, yəni ikinci video dərsliyimdə təbii ki, bu ətraflı danışacağıq. Hələlik bu qədər, sağ olun.